Rusiyada avtomobil istehsalı vüsət alıb. Postsovet Rusiyasına çox vaxtlar sənayesi paslanmış ölkə kimi baxılır. Lakin Sankt-Peterburqda ABŞ-ın GM avtomobil istehsalı son zamanlar 3 dəfə artıb. Şirkətin Rusiya üzrə menedjeri Romuald Ritvinski keyfiyyətin də dünya standartlarına cavab verdiyini deyir. When I look at the cars we are making here, I'm very proud. Burada istehsal edilən maşınlarla fəxr edirəm. Məhsulların keyfiyyəti olduqca yüksəkdir. Yeni maşınları ilə Rusiya 1985-ci ildə 2,2 milyon təşkil edən maşın istehsalının zirvəsinə çatmalıdır. Avtomobil istehsalının bərpası Rusiyanın yenidən sənayeləşməsinin göstəricisidir. İsveçli iqtisadçı Anders Aslund Avropanın bu ən böyük ölkəsinin yeni istiqamətdə irəlilədiyini deyir. Neft qiymətlərinin enməsi ilə Rusiya iqtisadi dəyişiklik dövrü yaşayır. Sənayeyə yatırım etmək ən yaxşı strategiyadır. Rusiyanın dövlət qaz inhisarı Gazprom şirkəti Avropalı müştərilərinə endirimlər təklif edir. Dünyada neft və qazın istehsalının artması Rusiyanın enerji bumunu sona gətirib. Səbəbindən asılı olmayaraq bu regionda artım müşahidə edilir. Artımın Avropa Birliyindən fərqli olaraq yüksələcəyi gözlənilir. Artım ABŞ, Braziliya kimi ölkələrdən də yüksək olacaq. Avropanın iqtisadi tənəzzül yaşadığı bir vaxt Rusiyada 3,5% artım proqnozlaşdırılır. Rusiyada 20 ildən artıqdır sahibkarlıqla məşğul olan Bernie Sucher. Qiymətlərin düşməsi ilə iqtisadi islahatlar meydana çıxır. Sənaye indi ağlabatandır. Enerji qiymətlərinin enməsi ilə yerli rəsmilər sənayeyə investisiya qoyuluşuna dəvət edir. Neft və qazdan əldə etdiyi gəlirdən asılı olan Rusiyanın gələcəyi sənayeləşmədir. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın səsi.